Salam hörmətli dostlar. Bugünkü müraciətim Azərbaycan polisinədir. Hörmətli Azərbaycan polisi. Siz polis olmaqdan əlavə həm də bir Azərbaycan vətəndaşısınız. Yəni siz də Azərbaycanın taleyini fikirləşməlisiniz. Baxın, biraz bundan əvvəl nə baş verdi? Venezuelanın prezidenti Maduro hakimiyyətdən getməli oldu. Maduro Hugo Chavez-i əvəz eləmişdi. Və bu iki anti-milli hakimiyyət dövrü Venezuela xalqına çox böyük bəlalar, fəlakətlər gətirdi. Ancaq onlar uzun müddət hakimiyyətdə qala bildilər. Onların uzun müddət hakimiyyətdə qalmasını Venezuela xalqının sevgisi təmin eləmirdi. Güc, polis sopası, rezin güllələr təmin edirdi. Və bu iş bitməli idi və bitdi də. Artıq Maduro yoxdur. Bu illər Venezuela xalqı üçün itirilmiş illər oldu. İndən sonra Venezuela xalqı yaralarını sağaldacaq və keçmişə nəzər salacaq. Və məlum olacaq ki, bu illər ərzində bu rejimlə birlikdə o rejimin tapşırıqlarına əməl eləyərək polislər öz doğma xalqına divan tutub. Və bu murdar rejimin hakimiyyətdə qalmasını təmin etməklə yanaşı, həm də xalqının bəlalar içində, səfalət içində, ehtiyac içində, hüquqsuz şəraitdə yaşamasını təmin ediblər. Bu lazım idi mi? Və sular durulacaq. İndiki texnika əsrində heç nə silinmir. Hamısı video kameraların yaddaşında qalır və indiyənə qədər xalqa divan tutmuş polis sabitləri, nazirlər, kimlər, hamısı cavab verməli olacaqlar. Bunun başqa bir yolu yoxdur. Azərbaycan da analoji, bəlkə daha pis bir vəziyyətdədir. Əliyevlə rejimi 93-cü ildən bu xalqa zülm edir. Onu məhv etməyə qalxır. Heç bir hüquq tanımır. Onu talıyır, əzir, represiya məruz qoyur. Torpaqlarımız isə düşmən tapdağı altında. Bütün iqtisadi göstəricilər körlənir. Hakim ailə ağla gəlməz sərvət oğurub bu xalqdan. İlham Əliyev xarici banklardakı varidatı Azərbaycan büdcəsindən dəfələrlə çoxdur. Amma o necə qalıb hakimiyyətdə? Necə ola bilib ki, xalqa zidd bir hakimiyyət bu qədər müddətdə onun başında durur, onu idarə edir? Ancaq sizin hesabınıza, sizin zopanız hesabına, sizin gücünüz hesabınıza, siz nə uğrunda mübarizə aparırsınız? Siz vətənə xidmət eləməlisiniz, yoxsa bir oğru rejimin qaxmaqçısı olmalısınız. Siz qanunları müdafiə eləməlisiniz, xalqı müdafiə eləməlisiniz. Nəhayət özünüzü düşünün. Bunun sabahı da var. Biz müxalifətçilər onsuz da bu illər ərzində döyülə-döyülə, əzlə-əzlə gəlmişik. Bunlar bizim umurumuza deyil. Biz ölməyə də hazırıq, döyülməyə də hazırıq. Biz bu yoldan dönən deyilik. Azərbaycan öz həqiqi istiqlalı. Azadlığına qovuşacaq. Amma eləməyin ki, bu azadlıq bizə baha başa gəlsin. Xalqa qarşı çıxmayın. Baxın, son günlər Daxili İşlər Nazirliyi nə iş edir? Mitingə gələn adamların telefonlarını müəyyənləşdirib onlara zəng edirlər. Minlərlə, on minlərlə adama zəng edib onları hədələyirlər. İnsanlar doğru yoldadır. İnsanlar həqiqət istəyir. İnsanlar azadlıq istəyir. İnsanlar hüquq istəyir. Amma siz onları hədələyirsiniz. Siz hədələyirsiniz ki, qoyun bu oğru rejim qalsın, sizə də, bizə də, hamıza zülm eləsin. Bu ana vətən yenə də tapdaq altında qalsın. Ərazilərimiz düşmən işğal altında qalsın. Siz bunu mu istəyirsiniz? Siz buna mı çalışırsınız? Niyə belə edirsiniz? Fikirləşin, düşünün. 26 yanvara müxalifət, daha doğrusu Milli Şura miting təyin edibdi və xalq çox coşku ilə həmin mitingə hazırlaşır. Mane olmayın, yardım edin və xalqın tərəfinə keçmək lazımdır. Əlbəttə, mən demirəm ki, siz paqonlarınızdan, vəzifənizdən imtina edəsiniz. Yox, siz şərəfli bir vəzifənin öhdəsindən gəlməlisiniz. Hüququ, təhlükəsizliyi qorumalısınız. Bu işlə məşğul olun. Şərəfli işlə məşğul olun və sabahınızı düşünün. Xalqın, millətin sabahını düşünün. Xalqın tələbi haqlıdır. Bu rejimin bu xalqa hakimiyyətlik etməsi, rəhbərlik etməsinə haqqı yoxdur. Nə qanuni, nə mənəvi, nə psixoloji, nə siyasi, heç bir haqqı yoxdur. Oğru rejimdir, xalqa zid rejimdir. Siz isə vətəni düşünərək bu rejimlə qarşı mübarizədə siz zalimin tərəfində olmayın, haqsızlığın tərəfində olmayın, haqqın tərəfində olun. Düşünün,
vaxt gedir, Azərbaycanın ziyanına gedir hər şey. Bir daha düşünün və özünüzü və vətəni fikirləşin. Sizin hamınızı xalqı müdafiə eləməyə, xalqın yanında olmağa çağırıram. Əminəm ki, bu müraciətmə biganə qalmayacaqsınız. Təşəkkür.